Hə, gedirik. Onsuz da birazdan polis gələcək. Heç olmasa hazır olaq. Mən heç kimə heç nə deməyəcəyəm. Amma söz versəz ki, bir də belə bir iş tutmayacaqsınız. Yəni, sən doğrudan bizi satmayacaqsın, hə? Yox, satmayacağım. Çox sağ ol, Nazlı. Qorxurdum ki, iş işdən keçərəm. Amma biz qorxmurduq. Adam bəsdir, hə? Dayı ilə danışdım. Bilirəm, bunu uşağa görə eləmişsiniz. Amma uşaqlar, oğurluq heç bir halda yaxşı bir iş deyil. Gördünüz, deyirdim də Nazlı ilə şey eləməz. Yaxşı qız da axı, gördün abıqlı. Yox, deyir ki, bayaqdan satacaq. Siz də yaxşı insanlarsınız. Biz onsuz da o pulu qaytaracaqdıq. Nəyin bahasını olursa olsun. Adəm, onun fikrini eləmək lazım deyil. Əsas uşaq yaşayır. Deyirəm mən ki, bunun şərəfinə bir dənə süpürə açıq, hə? Hə, sən. Ver mənə paramı. Bunları qaldır yuxarı. Hə, yaxşı. Çox sağ olun. Gedək. Gedək. Ey rəhimlərin rəhimlisi, ey böyük olan Allah, başqa bir yetimi xilas etmək üçün günaha batan yetim bəndələrin xilası, onların günahını məhv eləmişik, kömək onlara. Amin. Kimsən? Görürsən adamı tədbirsiz yaxalamaq necə olur, Süleyman? Mən həmişə tədbirliyəm. Tədbirli olsaydın, indi bıçağın məndə yox, səndə idi. Mən elə bir varlıqla danışırdım ki, onun tədbirinə tədbir çatmaz. Başqa vaxt olsa, indi ayağımın altındayım. Bilirsən, Süleyman, sən şükür elə ki, mən Allaha inanıram. Yoxsa sən elə namazdaca, o yana. Gələ elə buraya gedin. Mən də o böyük kişi kimi namaz üzərlərdim. Zəkatı rükuda verən kişi kimi. Tez elə uzatma. Süleyman, böyük kişilər kimi ölmək üçün böyük kişilər kimi yaşamaq lazımdır. Yalvara, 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 yalvara. Bax, onu görməyəcəksən. Ona görə gözləmirsənsə, boş-boşuna gözləmirsən. Gəl elə namazda buraya. Tez elə uzatma.
Namazda adam öldürmək günahdır. Süleyman, sən nə danışırsan? Allaha inanmaq Allahın bir lütfidir. Səni kimlər lütfə layiq deyir. Ömür boyu mərd mazar olmuşsan. Nə halal bilmirsən, nə haram bilmirsən. Süleyman. Hər şey bilirsən, niyə bu vəziyyətə gəldi çatdı? Çünki sən vaxtında mənə dəstək olmadın. Niyə Adəm gəlib qoyub mənə dəstək olmadın, Süleyman? Ha? Bu Adəm aferistdir. Hamı onu aldandır. Bircə məndən başqa. Bəlkə də bunun özü deyil Allahın lütfüdür, ha, Süleyman? Bəsdir, gic-gic danışdın. Öldürməyə gəlmirsən... Öldür kişi kimi. Alo, hə, bağışlayın, mənəm. Hə, bağışlayın, bu gecə vaxtı sizi narahat eləyirəm. Mən bilirsiniz, nəyi dəqiqləşdirmək istəyirdim. Bu kürəkənə demişdiniz, qurt yağı sürtmək. Mütləq elə evdə sürtməliyəm, yoxsa başqa yerdə olmaz? Yo, heç bir problem yoxdur, hə. Eləyərəm, hə, siz dediyiniz kimi eləyərəm. Amma ki, bu, məni biraz bu qəbirsanlıq qorxudur, olmaz ki, yox. Üç müqəddəs rəqəmdir, hələ mən də onu deyirəm də, deyirəm bəlkə gün orta saat 3-də gedim, hə? Yox, elə mütləq rus qəbiri olmalıdır. Amma bizim yanımızda rus qəbirsanlığı yoxdur axı. Neyniyim də? Neyniyim? Canımı dişmə salıb bir təhər getməliyəm də. Yaxşı. Yaxşı, bağışlayın siz Allah, sizi narahat elədim. Gülnar. Ay Gülnar. Ay Can mama. Sən orada nə edirsən? Heç uzaqmışam. Mənə baxı, sən qaraya zəng elədin. Hə, elədim. Nə dedin? Nə bilim, səndən cavab gözləyirik. Nə vaxt gəlsin? Elə günü sabah gəlsin. Yaxşı. Mənə də almaz deyərlər. Gör sənin başını nə oynatıram. Yetincə. Gördük. Nə var, nə yox, nə dərsən? Sağ ol. Emin, necəsən? Sağ ol. Sağ ol, necəsən? Sağ ol. Sağ ol, necəsən? Hoş gəlmişsin. Nazlı bizim təzə dostumuzdur. Hoş gəlmişsiniz. Sağ ol. Emin bizim köhnə tanışlarımızdandır. Buyurun. Sər, bu yer. Gedin, pişirin, düşürün, yiyin. Mən getdim. Sağ ol, buyurun. Çok sağ ol. Çok sağ ol. Sağ olun. Sağ olun. Hadi gel. Hoppa.
Yaxşı, mən də getdim mətbəxə. Yaxşı. Çıxırlar sonra. Mən bir də atama zəng vururam gələn. Şimdi ol. Salam da. Bəlkə mən də kömək eləyim. Bayaqdan baxa-baxa qalmışam. Yox, sən narahat olma. İstəyirsən, ged adamın yanına, bəlkə kömək lazım. İşləmək istəyirsən, səyə yer. Yaxşı. Mətbəq o tərəfdə. Hı-hı. Nə tülkü adamsan, ha. Doğru be. Nə tərk edir. Ha, dedim, sıx yığma da, əh. Yarıtmaz. Mən sizin kimi məşhur ofisant deyiləm də, Hafiz bəy. Həşə, burada düz artıtamamsan. Nə olur ya? Olur. Metr yarım boyu var, hamıya da söz atır. Nə olub görəsən, inşallah ki, salamatçılıqdır. Bax, 2 saatdır Süleyman, səninlə söhbət edirik. Bayaqdan kəlməyi şəhadəti deməmsən. 200 yaşamaqla deyil, Süleyman. Ölüm anında kəlməyi şəhadəti gətirməyəndən sonra. Ən çoxdandır ki, kəlməyi şəhadəti əməllərimlə yerinə yetirirəm. İndi isə görünən odur ki, sən məni öldürmək istəyirsən. Amma Allah mənim canımı almaq istəyir, istəmir. Bu onun özü şeydir. Sən kimsən ki? Mən sənin Əzrailin. Süleyman. Xoş gəlmişdin, amma bəd getdin. Qurban olasan bu qiblənin sahibinə. Gəldim sənə kömək eləməyə. Yaxşı elədin. Nədən başlayım? İstəyirsən, sonra dadına baxarsın. Yox da, ayrı seçkili eləyəm. Hamı necə məndə elə? Bilirsən, bir dəfə mənə köməkçi verdilər, işlən girdi. Ona görə öyrəşmişəm tək işləməyə. Yaxşı əcəklərə ver mənə. Bəs istirahat günü necə keçir? Bu barədə fikirləşməyə heç vaxt olmur. Bütün günü mətbəxtə.
Yəni, istirahat günün olmuyor. Demək olar ki, yox. Bəs xəstələnəndə nə edirsən? O barədə canım möhkəmdir. Sağ əlim başıma. Yanımdan yerə keçən kimi yıxılıram yorğan döşəyə. Bəs o Moskva soyuğunda necə qalırdın? Orada ancaq dərsə gedirdim, ya da evdə olurdum. Evdə universitetin yanında idi. Sən də deyəsən, mənim kimi gəzməyə xoşlamırsan. Niyə ki, xoşlayıram? Ürəyimdən keçir. Amma vaxt olur. Aha, doğrudan. Bizim söhbətimiz yarımçıq qaldı axı. Bir gün vaxt elə davam eləyək. Nə vaxt istəsən? Sabah da olar. Deyirəm, bəlkə mənə özü köməkçi götürəsən. Yemək pişirənə heç oxşamırsan. Elə dadına bax, bəsdir. Ha, dadına baxana oxşuram, hə? Çox sağ ol. Yəni, o mənada demək istəmirdim. Bəs nə mənada deyirsən? Məncə ləngsən. Bu işdə biraz cəld olmaq lazımdır, bax. Mənim ləng. İndi bax. Bu da. İstəsən bunu qoya bilərsən. Biz öyrəndik, ha. Gördün nə? Sən deyirdim Nazlı yaxşı qızdır. Sən nə 200-lü adamsan, ha? Dünən başqa söz deyirdin, bugün başqa söz deyirsən. Amma nə vaxt deyir söz demişəm, e? Gül kimi qızdır. O mənə yox, gedə Adəmədir. Ha, elə qorxmaz da onu deyir ki, Adəm gəlsin, olsun mənim kürəkənim, bə. Evin bir gün otursun. Evlənmək istəyən evlənir. Düzdür, biraz çətindir, amma mümkün. Adəmə demək lazımdır ki, hərəkət eləsin, hərəkət. Hədə, qoy o da görsün ki, sən nə azablar çəkirsən mə. Yeri başladı nə? Yavaş burada. Hökümlü. Cümlər. Nə günlər? Necəsən? Sağ ol, yaxşıyam. Sən necəsən? Hə, yaxşıyam. Sabah gələ bilərsən evə. Nəsə olur? Salamatlıqdır. Mən də. Amma ananla da üzə gəlmək istəyirəm. Sabah yerə yol dediyin evə baxaq da. Anam özü dedi ki, çağırırsan çağır kirayı. Kirayı da qalmayın, gəlsin evə. Anan dedi? Dedi, görürəm, sevirsiniz bir-birimizi. Gəlsin, danışaq. Gələcəksən? Həvlim, vallahi heç inanmağım gəlmədi. Biz xoşbəxt olacaq günlər. Bilirəm, bilirəm, biz sən gələcəksən.
Yaxşı. Baxa gözləyəcəm. Salam. Narazı olma. Salam. Oğul. Qaynanam evə çağırır. Qonaqlıq verir. Nə olub ki? Səlim. Günlərə deyib, görürəm bir-birinizi sevirsiniz, ayrı yaşayın, gəlin bir yerdə yaşayın. O. Ha, birdən arvada şirinli dostlar yazdırar səni. Mən də. Bığına yaratır elə. Malkoç oğluna oxşuyur. Buratino. Bir dənə turptan da verin sən ona. Nə qədər yedir, ha. Maşallah, heyvanlığımızdan da qalmırsız ha. Bura baxaq. İki dənə. Çox sağ ol. Süleyman. Süleyman, bunun nəbzi vurmur. Sağdır. Nəyini, nəyini mi istəyirsən? İt canı var bunda. Sən gözün üstündə olsun, mən ip gətirirəm. Qoy qalsın, uşaqlar götürər. Ağır deyil ki, aparım. Baxma da müdür qızsın. Qorxmayın, üzüyümün qaşı düşməz. Gözlə. Çox sağ ol. İşin qalmadı. Buyur. Gedə görə bığlı nəyir? Süleyman! Süleyman özüne gelir diyesin! Süleyman! Süleyman! Süleyman kimdi axı bu? Diyeceksen ya yok. Gel bunu bağlayak bura. Süleyman, Süleyman! Yeter Süleyman'ı bağlayacağım. Bana göre. Dur! Sen de bunu ne seri gelin? Cavan kız kimi? Axı bu kimdir Süleyman? Bağla bunun əllərini. Ay Süleyman, ay Süleyman. Kimin evinə girin? Deyin görüm. Tut görək. Bərk bağla. Ver bura görüm o tərəfi. Elə bir eşit. Deyini vuran bu dövrəyə. Səhərdən başım partlayır, əmama. Min dəfə sənə demişəm ki, gün batanda yatma. Elə ona görə də başın ağrıyır. Əşi, sən də ki, nə dəxli var? Hava yəqin pisdir. Sən xeyr ola. Hə, yarpaq dolmasını deyirsən. Gərək xoşlayır axı yarpaq dolması. Ona görə dedim ki, qoy indidən püküm, sabah qaray gələndə pişirərəm. Yetim uşaqdır da, savabdır. Mama. Hə? Yaxşısan. Ay qız, sənin başın xarabdır. İstəyirəm sizin aranız düzəlsin də. Sabah sorun bir şey olanda deməyəsən ki, mənim anam ailəmi dağıtdı. Nə bilim, valla. Nə? Deyirsən düzəlməyəcək? Yox, amma onun düzəlməyinə inanıram, amma birdən-birə sənin belə səmimiyyət və inana bilmirəm. Külü qoyum sənin ağlıva. Çox sağ ol. Niyə inana bilmirsən, hə?
Mən də istəyirəm aramız yaxşı olsun da. Əvvəl dedim boşan-boşan, gördüm ki, bivecdi ailəsinə. Sən də boşanmırsan. Neynəməliyəm ay bala? Ona görə deyirəm, qoy çağırım. Bir oturaq, şirin-şirin söhbət eləyək. Bir başa salım ona həyatı. Nə deyirəm? Yaxşı olar inşallah. İnşallah, inşallah. Danış! Məndən söz ala bilməyəcəksən Süleyman, boş-boşuna özünü yorma. Danışacaqsan. Danışmayacaq. Danışmazsan göndərərəm səni cəhənnəmə dostlarımın yanına. Bayaqdan dindən, imandan dəm vururdun Süleyman, nə oldu? Təlili bir mənə. Sənin qanın halaldır. De görəm kimi işləyirsən. Mən heç kimi işləmirəm, azad adamam. Sən kimlər azad ola bilməz? Azadsan, mən səni azad elə... Gəs burdan! Süleyman! Görüm. Süleyman! Diyan! Süleyman! De görəm. Süleyman! Deməli, sən azadsan, səni kimlər azad olmur. İt kimi qısqırdıblar səni mənim üstümə. De görüm, zəncirin kimin əlindədir? Qorxulu deyil, Süleyman. Süleyman. Çəkil. Süleyman. Sən çəkil. Süleyman. Sirrər məndən bir yerdə gedəcək, ha? Adəmin də bacısının yerini bilirəm. Niçilər buna bilirdi? Sən qorxmursan da, bəni. Süleyman, ay saxla da, saxla! Baba! Uşaq çağırır Süleyman, bax. Uşaq çağırır. Etmə eləmə, neyiniz? Gəlirəm qızım. Gəlir, gəlir! Uşaq çağırır. Sən kimsən? Girməli başlamışdım bir dənə də şeir mən deyib. Hı? Başladı yenə. Yəni. Özümdən deyil, İlqar Fəhmidəndir. Deyim? Yaxşı, onda de. Onda deyəcəksən. Başda gələk şair. Nə vaxtsa qəmli olsan, nağıl danış mənim üçün. Nəfəs kimi daralsan, nağıl danış mənim üçün. Bu günləri bir anlıq silib çıxar yadından. Unutduğum qadından nağıl danış mənim üçün. Dəniz-dəniz günahdan xilas bəhanəsi ilə, mələklərin səsi ilə nağıl danış mənim üçün. Həyat duman kimi idi, itib batıb dağıldı. Ölüm də bir nağıldı. Nağıl danış mənim üçün. Həyat nağıl insanı yaşadan sevmiyyətdir. Amma hər dənə olur ki, ümid adamı daha çox kədərləndirir. Mən həmişə internetdə olanda dua eləyirdim ki, mənim də balaca bir evim olsun.
atam anam olsun. Həmişə internetin qabağında bir maşın dayanandan, nə bilim, müdür mənə otağına çağıranda sevincimdən o çoça gedirdim. Allah qəlbi bu dəqiq ürəyim dayanacaq. Amma çox keçmirdi ki, ardın da suyum süzülə-süzülə geri qayıdırdım. İndi mən yaşadan ümiddir. Sevgiyə bəslədiyim ümid. Sağ ol, Hafiz. Gel. Sağ ol. Yavaş. Kanımızı karalttı. Ya bu hemşe belədi. Yeri içeri yakırdı gözümüzden getirir. Ah, bağıştı. Sen yakışı insansın. Hamımız yakışısız. Yemekler bizi tatlıdı. Kim pişirip? Adem. Nazlı. Yok, ben biraz kömeyledim. Sen niye danışmışsın? Kaynanam yanına. Dərimi soyacaqsınız mənim? Nəsimi kimi? De bilim də nə edəcəksiniz? O saat bilinir ki, Rusiyadan gəlmişsin. Havam başqadır. O belə həyəcanlanırsan ha. Oo! Yəqin ki, təəccüblənirsən ki, mən hardan bilirəm sənin Rusiyadan gəlməyi və? Fəridənin atası olmağını məsələn bilirəm. Fərdən adı çəkmə. Çəkmə Fərdənin adın. Otur aşağı, otur söz deyirəm. Yaxın, yaxın dur, indi söz deyirəm də yaxın dur. Mən gedim cəhvənizə. Artıq keçdi. Otur artıq biraz da. Gələn dəfə. Nazlı, gözləm, mən sənə oturum. Çox sağ olun hər şeyə görə. Sağ olun. Sağ olun. Özünüzü yaxşı aparın, ha. Sağ olun. Hafiz, işıqları söndür, qapını da bağlı, hər şeyi yoxla. Yaxşı? İyi, mən qaldım. Hədə, yaxşı da. Uşaqlar, yediniz, doydunuz, indi yığışdıraq. Yığışdıraq. Ehtiyatda o xalxın qablanı sağ sındırma. Üçümüzü bunları da pişiyə verək də yesin. Badamcan yiyəcək pişik, Hafiz. Ətləri də yemisiz, ət də qalmayın. Pis, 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 pis,
Ged, ha. Hər şeyə görə çox sağ ol. Deyməz. Nəyi düz bilmişəmsə onu deyilədim. Sənin də deyəsən həyatın asan olmayıb. Uşaq kolonyasında olmasan, hə? Belədir. Bəs... Orada olanda, orada olan uşaqlarla dil tapa bilirdin yoxsa? Əvvəl yox, biraz çətin idi. Amma sonra dil tapdım. Bəs sizin o uşaq evində böyüyənlərdən kimsə vardı orada? Yox, hələ bir adam yox idi. Amma bizə yaramaz qavroşdan başqa. Həm də... Axı, o qavroş nə istəyir sizdən? Uşaq vaxtı əzilib o. Ona görə də internatdakı əzilməklərinin qisasını uşaq koloniyasında almaq istəyirdi. Amma alınmadı. Sındırdılar onu. Həm də... Həm də nə? Bilirsən, elə insanlara həyata hansısa bir his bağlayır. Sevənləri sevgi hissi, sevgidən məhrum olanları nifrət hissi. Onlar həmişə bəhanə axtarırlar ki, kiməsə nifrət eləsinlər. Ona görə də həmişə ətraflarında düşmənlər olur. Kimdənsə düşmən olmadan yaşaya bilmir bu insanlar. Bu da onların həyatı. Elə bil, həmişə bunu bilmişəm, amma heç vaxt sözlə ifadə edə bilməmişəm. Çox düzgün Çox düzgün izah elədin. Sənə yaxşı müəllim çıxar. İnanmıram. Bilirsən, insanların hissləri mənim üçün çox maraqlıdır. Yəqin fotoqraflığa da buna görə başladım. Daha doğrusu marağım oyandı. Rəsim çəkə bilsəydim, yəqin portret janrında hamısını çəkərdim. Mənim də marağım var elə şeyə. Doğrudan? Sabah əslində fikrim vardı, gedim şəkil çəkim. İstəyirsən, sən də gələ bilərsən. İnanıram ki, sənin mənə çox köməyin deyə bilər. Əslində, mən də ömrümdə birinci səfər istirahətə çıxaram. Olar. Ona sabah sənə zəng eləyəcəm. Yaxşı. Sağ ol. Sağ ol.
De görüm necə oldu bıraxdın bu hərfi? Mənim əlimdə necə sarı qaça bilməzdilər. O küçüklərin bütün məlumatları məndədir. Bir yerə dəvət elə, adam kimi oturun. Deyəndə qəşək gül al, de ki, səni sevirəm. Deməli, getmişdim baxıcının yanına. Kürəkənin paltarına qurt yağı sürtərsən. Baş sponsor German Hospital, sponsor Cafe Park.